Lokal antiterror tədbirləri nəticəsində separatçılardan təmizlənən ərazilərdə kommunal xidmətlər ölkəmiz tərəfindən həyata keçiriləcək. Xan Kəndi şəhərinə Azərbaycan tərəfindən elektrik enerjisinin verilməsi bu istiqamətdə atılan addımlardan biridir. Bunu Xəzər TV-yə açıqlamasında Millət vəkili Naqib Həmzəyev deyib. Millət vəkili bildirib ki, həmin ərazilərdə kommunal xidmətlərin tam qaydasına düşməsi üçün zamana ehtiyac var. Çünki əvvəlcə reintegrasiya prosesinin yekunlaşması ona gözləmək lazımdır. Naqib Həmzəyev qeyd edib ki, illər sonra Azərbaycanın nəzarətinə keçən ərazilərdə aidiyyətli qurumlar tərəfindən kommunal təsərrüfat sahələri dərindən öyrənilməlidir. Köhnə üsulla qurulan şəbəkənin Azərbaycan şəbəkəsinə inteqrasiya olunması üçün sistemli iş görülməlidir. Millət vəkili həmin yerlərdə kommunal ödənişlərin hansı pul vahidi ilə ediləcəyi məsələsində də aydınlıq gətirib. O, sözü gedən ərazilərdə Ermənistan bank sistemi çıxarılacaq ödənişlər üçün Yeni bankların ofisləri açılacaq.